Selamünaleyküm. Gördüğümüz bu yer Lələtəpədir. Ermənilərin əlində olan vaxtın şəkilidir. Həmin vaxtı Lələtəpənin yaxınlığına yerləşirdi ordumuzun səngərləri. Bu yerlər silsilə yüksəkliklər Lələtəpədir. Qarşısındakı yüksəkliklərdir. Bu yüksəkliklərin qarşısı Araz çayına kimi düzənlikdir. Əkin biçin üçün cənnət bir yerdir. Ermənilər bu yüksəklikdə olduqlarına görə bu yerdəki yaşayış çox çətin idi. Bu gördüyünüz Cocuq Mərcanlı kəndidir. 2004-cü ildəki halıdır. Lələtəpənin yaxınlığında yerləşdiyinə görə ermənilər davamlı buranı ateşdə saxlayırdılar. Burada yaşayış mümkün deyildi. Amma 2016-cı ildə Aprel savaşından sonra Cocuq Mərcanlıda yaşayış başladı. Həmin köhnə sökülü binalar yığışdırıldı, yerinə belə nizamlı, intizamlı kənd salındı. Lələtəpə onda bizə keçmişdi. Bu bizim köhnə Azərbaycan səngəri idi və bu Lələtəpədir. Xəritə dəyişməyib, Cocuq Mərcanlıda xəritə dəyişsə də Lələtəpədə dəyişməyib. Bu erməni səngərləridir, erməni hərbi postlarıdır, erməninin qurduqları atəş mövqeyləridir. 2005-2010-cu il arası postumuzun birini lap qalağa, Lələtəpəni lap yanına çəkdi ordumuz və elə Lələtəpə hücumu da bu yerdən baş verdi. Bu yerdən Lələtəpəyə sızma baş verdi və azad olundu. Bu isə artıq Lələtəpənin Azərbaycan ordusunun nəzarətində olan vaxtı həmin post daha irəli çəkilib, yollar çəkilib. Lələtəpədə səngərlərin istiqaməti dəyişib, Erməniyə tərəf. Lələtəpə qələbəsi, Lələtəpə hücumu dediyimiz zaman bu yerdən bu yerə keçildi. Qazancımızın metrə ilə məsafəsini ölçəsi olsaq, sonuncu postumuzdan Lələtəpədə azad etdiyimiz 1700 metr aprel döyüşlərində biz irəli keçdik. 100 şəhid verdik həmin savaşda. Ən böyük nailiyyətimiz 1700 metr irəli getmək oldu. Azərbaycan üçün bu 20 ilin ilk böyük qələbəsi idi. İlk torpaq almaq, torpaq qaytarmaq qələbəsi idi. Lələtəpə savaşında bu istiqamətdə ermənilərin nə qədər bərk edilmiş olduğunu, müdafiə sistemlərinin hamısı aşkar olundu. Mənəvi biz erməniyə qalib gəlmişdik. İnsanımızın, millətimizin qələbə ruhu ayırmışdı. Hər birimiz bunun davamını istəyirdik. Amma ermənilər o qədər də uzaqda deyildi. Ermənilər Lələtəpədən 1 kilometr arxada olan yüksəklikdə yenə bərkimişdilər. Yenə mövqeylənmişdilər. Aprel döyüşlərinə kimi bu yerlərdə heç bir müdafiə sistemləri olmadığı halda aprel döyüşləri vaxtı. Aprel döyüşlərindən sonra ermənilər burada daha güclü müdafiələr qurdular. Bərk edilmiş yeraltı bunkerlər, avtomobil, tankların hərəkət etmək üçün dərin yerlər qazdılar, vallar qazdılar, qalan hər yerləri minaladı. Aprel döyüşlərindən sonra ermənilər çox gücləndirdi bu yerləri. Gəldik, çıxdıq 2020-ci ilin sentyabr ayına. Bu gördüyünüz şəkil 2020-ci ilin oktyabr ayının 3-üdür. Burada artıq savaş gedifdi, ordumuz Lələtəpədən irəli keçərək bu yeri artıq alıbdı, ayın üçü şəklidir. Artıq ermənilərdən azad edilmiş yerdə Azərbaycan ordusunun pikapları yerləşib. BMP-lərdi, bir dənə bizim BMP burada vurulubdu. Erməninin bir qıradı burada vurulub, məhv edilibdi. Və erməni alçaqları Cocuq Mərcanlıya çox ağır silahla
ateş asıblar. Allah'ın bir lütfüdür ki, yazısıdır ki, həmin mermi 4 dənə binanın arasındakı bağa düşür və o qədər də böyük ziyanlıq vermir. Əlbəttə ki, bu boyda zərbənin qəlpəsi, dalğası ətraf bütün binaları zədəliyir. Merminin yaratdığı çuxurun diametrini ölçdüm. 11 metr diametri var çuxurun. Buraya hansı silahla, hansı raketle ateş açıblar ki, 11 metr enində bir çuxur əmələ gəlir. Halbuki bu yerdə 2016-cı ilin aprelindən belə ancaq mülki insanlar yaşadığını, mülki əhali yaşadığını ermənilər tam yəqinliklə bilirdilər. Deməli ki, bilərəkdən mülki əhaliyə zərər vurmağa çalışırlar. Bəli, erməni çox zalimdir, düşmanımız çox zalimdir, hər bir alçaqlığa hazır olmalıyıq. Necə ki, Gəncəni vurdular, dağıtdılar, Bərdəni vurdular, dağıtdılar. Onlar hər zaman yenə də şəhərlərimizi vura bilərlər. Öz ağır ruslardan aldıqları ağır, ağılsız raketləri var. Gözlərini yumub atırlar, hərə gedər, hər halda Azərbaycan tərəfə atırlar. Bəli, Lələtəpə ətrafında çox ağır döyüşlərimiz getdi. Tikilərimiz oldu burada da. Hətta görürsünüzmü, Lələtəpəni ermənilər yandırıblar.